Learn and play. ألعب وأتعلم. هيا بنا. السلام عليكم يا uşaklar. Uşaklar biz bugünlerde derse gelmişiz. Siz görürsünüz insanlar yerine necədə zibilliyiblər. İslam dinində təmizliyə çox böyük önəm verilir. Məhəmməd Peyğəmbər sallallahu aleyhi və sələm deyib ki, təmizlik imanın yarısıdır. Ona görə də hər bir müsəlman özünü evinə təmiz saxlamalıdır. Yeməkdən qabaq əllərini yumalıdır. Müsəlmanın olduğu yer təmiz olmalıdır. Allah yeryüzünü bizim üçün ibadət yeri edib. Ona görə biz yeryüzünü təmiz saxlamalıyıq.